Hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu müzakirə saatından hər birinizi xoş gördük. Bugün bizim qonağımız Real Partiyasının məclis üzvü Natiq Cəfərlidir. Natiq bəy, xoş gördük və ilk öncə sizi təbrik edirik Real Hərəkatının partiya olması münasibəti ilə. İlk sualımız belə olsun. Real Hərəkatı partiyaya keçdikdən sonra nə kimi dəyişikliklər olacaq? Əslində, hərəkat olaraq da formatın hərəkət olmasından asılı olmayaraq, strukturları partiya necə olmalısa ona uyğun qurmağa çalışırdıq ilk gündən. Amma bu proses partiyalaşandan sonra, ya partiya strukturları yaranandan sonra daha effektiv gedə biləcək. Çünki artıq seçilmiş məclis var, 40 nəfərdən ibarət məclis üzvləri birbaşa səs verməklə seçildilər. Yerdə qalan 23 nəfər isə yerli məclis başqanları olacaq. Onlar məclisə birbaşa düşür, amma şəxs olaraq yox, vəzifə olaraq. Sabah təkrar seçkilər olsa, hər hansı bir məclisdə sədr dəyişikliyi baş versə, yeni seçilmiş sədr avtomatik məclis üzvü olacaq. Yəni bu məclisin formalaşması, artıq seçkili orqanların formalaşması, məclisdə komissiyaların formalaşması, idarə heyətinin seçkili olması, bugünə qədər idarə heyəti Real Hərəkatında təsisçilərdən ibarət idi. Yəni seçilmişlər deyildi, biz təsis eləmişdik bu hərəkatda. Artıq seçilmişlər olaraq bu fəaliyyəti davam etdirəcək. Bu həm məsuliyyəti artırır üzvlərimiz qarşısında, cəmiyyət qarşısında, həm də strukturların daha disiplinli, daha qaydalara uyğun, partiya formatına uyğun fəaliyyət göstərməsinə, məclislərin fəaliyyət göstərməsinə, Ali Məclisin komissiyalarının yaradılıb fəaliyyət göstərməsinə, mövqe sənədlərinin, komissiyaların istiqamətləri üzrə yayılmasına, demək olar ki, strukturlaşmasına kömək olacaq. Hərəkətdə vəzifəniz icra katibi idi, hal-hazırda vəzifəniz məclis üzvüdür. Seçkilər hələ tam olmayıb, idarə heyəti tam olmayıb. Bəli, məclisdən idarə heyəti çıxacaq və idarə heyətinin təqdimatını sədr tərəfindən olacaq, amma məclis ad-bad səs verməklə, gizli səs verməklə idarə heyətini təsdiqləyəcək və bu proses də çox güman ki, yaxın həftələrdə yekunlaşacaq. Və bundan sonra artıq idarə heyəti, formalaşmış idarə heyəti məclis qarşısında hesabatlı olacaq və məclisin qoyduğu tapşırıqlar və istiqamətlərə görə öz fəaliyyətini tənzimləyəcək. Nəyə görə onlayn versiyanı seçdiniz, səs verməni onlayn elədiniz? Yəni, bilirdik, təzyiqlər var idi, yer verilmirdi. Ümumiyyətlə, bu prosesin gedişatı haqqında ümumi bir tanışaq. Keçən il sentyabr ayının 29-unda təşəbbüs qrupunun, yəni partiyanın təhsisi ilə bağlı yaradılmış təşəbbüs qrupunun geniş iclası oldu və bu iclasda qərar verildi ki, artıq yer üçün müraciətlər olunsun və icra hakimiyyətinə, Bakı Şəhər Mədəniyyət və Turizm İdarəsinə və digər komissiya, dövlət və komissiya qurumlarına, 16 quruma biz müraciət ünvanladıq. Amma cavab mənfi oldu bildiyiniz kimi. Sonradan İki dəfə bu müraciətlər təkrarlandı. Sonuncu müraciətimiz mart ayının 12-sində oldu Bakı Şəhər İcra Hakimiyyətinə və Mədəniyyət və Turizm İdarəsinə. Özəl otellərə də müraciət eləmişdik, yəni icarəyə götürüb, bir günlük icarəyə götürüb tədbirimizi keçirmək istəyirdik. Təəssüf ki, Azərbaycanda özəl otel anlayışı yox imiş, çünki özəl otellər də özləri öz başına qərar vermədilər, verə bilməzdilər və bizə imtina edirlər. Və sonuncu dəfə Bakı Şəhər İcra Hakimiyyətindən və Mədəniyyət və Turizm İdarəsindən imtina aldıqdan sonra biz tam əmin olduq ki, artıq bizə yer vermək istəmirlər. Çünki hətta bəzi müxalif siyasi partiyaların məclislərini keçirilməsinə, tədbirlərini keçirilməsinə verilən yer, hansılar ki, biz də istəmişdik, bizə imtina elədilər, yəni bizə o yeri vermədilər, Surxanda yerləşən yeri. Biz anladıq ki, artıq bunun gözləməyini anlamıyor. Və biz ilk gündən istəyirdik ki, Azərbaycan Respublikasında partiya yaradılmasına aid olan qaydalara və qanunlara uyğun olaraq bunu təsis edək və Ədliyyə Nazirliyinə müraciət edək. Anlayırdıq ki, müraciətimizin də nəticəsi olmaya bilər, çox güman ki, qeydiyyat almayacaqlar. Amma hər halda bu prosedur qaydalarını, formal prosedur qaydalarını keçmək istəyirdik. Və buna imkan verilmədisə, biz artıq onu ikinci plana atdıq. Yəni, Ədliyyə Nazirliyinə müraciət etməyin mənasını görmürük. Əgər bizə yer verilmirlərsə, təbii ki, qeydiyyata dağılmayacaqlar. Ona görə belə bir qərar verildi mart ayının sonlarında, təqribən 30-unda. Belə bir qərar verildi ki, 2 mərhələdən ibarət, 48 saatdan ibarət bir qurultay süreci başlanır. Və biz bunu nəyə görə belə ancaq öz üzvlərimizə, öz üzvlərimizin bilgisi daxilində elədik? Çünki biz legitimliyi onlardan qazanırıq. Bu seçkilərdə onlar iştirak edirdilər. Ona görə də məhz onların
bu prosesin tam şəffaf olduğuna inandırmalıydı və bunları öz gözləri ilə görməliydi. Ona görə şənbə günü ayın 7-sində bir həftə idi artıq platforma açılmışdı, onlayn bir platforma açılmışdı sosial şəbəkə üzərindən. Qapalı bir platforma idi. Ancaq qurultay nümayəndələri iştirak edirdilər. 250-dən çox insan qurultay nümayəndəsi o platformada nizamnamə, proqram sənədləri və atributlarla bağlı ciddi müzakirələr getdi. Bəzi dəyişikliklər təklif olundu, onlar qəbul olundu, canlı yayımlar oldu, müzakirələr aparıldı o qrup çərçivəsində və 5-ci gün axşam artıq bu yekunlaşdı. Bütün təkliflər nəzərə alınıb, proqramın və nizamnamənin yeni redaksiyası təqdim olundu səs verməyə. Şənbə günü səhər saat 10-dan axşam saat 8-ə qədər onlayn qaydada insanlar, bizim qurultay nümayəndələri daxil olub səs verdilər və bu səs vermə nəticəsində partiyanın proqramı, nizamnaməsi, atributları, yəni logosu və himni qəbul olundu və seçki komissiyası formalaşdı. Bu da səs vermə yolu ilə oldu. Və səs vermə yolu ilə seçki komissiyası formalaşandan sonra bazar günü səhər saat 10-dan axşam saat 6-ya qədər bizim ofisdə biz seçki məntəqəsi yaratdıq. Seçki komissiyası artıq insanların real şəkildə qapalı səs verməyə gəlməsinə dəvət elədik bütün qurultay üzvlərini, nümayəndələrini. Çünki normalda belə olmalı. Atributlar, nizamnamə, proqram sənədləri açıq səs verməli olur. İstənilən formada keçirilən qurultaylarda bu açıq səs verməli olur. Amma sədrin seçkisi, nəzarət təftiş komissiyasının seçkisi və əsas da məclisin üzvlərinin seçkisi tam qapalı olmalıydı. Biz bunu təşkil etmədik ofisdə. Və çox çəkişməli bir seçki oldu aslında məclis üzvlərinin seçkisi. Sədr seçkisində hər şey aydın idi. Bir namizəd var idi, İlqar Məhmədov idi. Alternativ namizəd heç kim vermədi. Bu da İlqar Məhmədovun durumu ilə bağlıdır. Bu çox güman ki, ikinci qurultayda alternativlər də olacaq, başqa namizədlər də olacaq. Amma indiki durumda bunun mənasını görmədi açıq. Və İlqar Məhmədov yekdilliklə seçildi, bir bülten etibarsız sayıldı. Amma məclis seçkiləri daha çəkişməli oldu. 40 yerə 61 namizəd var idi. Bu bir həftəlik onlayn platforma üzərindən namizədlər öz tanıtım kampaniyalarını aparmışdılar, özlərinə səs istəmişdilər. Amma ən çox səs toplayan 40 nəfər məclisə düşdü. Ən yüksək səs toplayan 164 səs topladı, ən aşağı səs toplayan 52 səs topladı və 52 səs 40-cı yeri düşməyə kifayət elədi. Ondan aşağı səs toplayan 21 nəfər, yəni 52-dən aşağı səs toplayan 21 nəfər çox təəssüf ki, partiya məclisinə düşmədilər. Aralarında çox sevimli, çox istəkli və çox bilikli insanlar var idi. Biz amma onların prosesdən kənarda qalmasına imkan verməyəcəyik, çünki onlar çox dəyərli insanlardılar. Və müxtəlif layihələrdə, müxtəlif aktiv hadisələrdə, realın keçirdiyi tədbirlərdə həmin insanlar da yenidən iştirak edəcəklər və yəni növbəti məclis seçkilərində öz namizədliyini verə biləcəklər. Realın, belə deyək, real partiyasının ümumilikdə gələcəkdə prezident seçkilərində iştirak etməsi gözlənilmir və gözlənilirsə, ümumi olaraq partiyanın belə deyək, nizamnaməsində strukturlar varmı? Məsəl üçün, nazirliklər kabinetini qura bilərmi? Milli məclisini formalaşdıra bilərmi? Yəni, kadr islahatı nə formadadır? Əslində, real hərəkət formatında da fəaliyyət göstərəndə bizim bir ideyamız var idi ilk gündən kadrlar bankının yaradılması. Və bugünə qədər 300-dən yuxarı insan, hansılar ki, çox yaxşı təhsil alıblar, əsasən Avropada, Amerikada və Türkiyədə təhsil almış insanlardır. O insanlardan ibarət bir kadrlar bankı yaradılıb, bugün də yaradılıb və bu daim yenilənir. Bəzi insanlar xaricə köçür, bəziləri oxumaq üçün gedirlər, amma yeniləri də gəlir həmişə. Və struktur belə olacaq ki, 23 el məclisimiz var. Biz Azərbaycanı proqramımıza da qeyd eləmişik. Yeni bir ərazi quruluşu ilə təsəvvür edirik. Böyük ellərin yaradılmasını təsəvvür edirik Azərbaycanda. Mən sizə deyəcəm, kiçik rayonların olması effektiv deyil. 76 rayon var Azərbaycanda. Azərbaycan kimi kiçik bir ölkədə bu qədər rayonun olması məntiqli də deyil, büdcəyə də əlavə yükdür. Hər rayonun öz icra başçısı, öz polis rəisi, öz vergisi, öz gömrüyü, daha doğrusu öz strukturları və bütün bunlar xərc tələb edir. Və Azərbaycan kimi kiçik bir ölkədə belə bunun olmasına ehtiyac yoxdur. Biz Azərbaycanı öz tarixi keçmişimizə, Cümhuriyyət vaxtında olan 16 bölgələrə ayrılmışdı o zaman, ona uyğun şəkildə, yəni tarixə hörmət əlaməti olaraq da həm də
Azərbaycanın ellərə bölünməsinə, yəni böyük el mərkəzlərinin yaradılmasına çalışacaq və el məclislərini də o prinsip üzrə qurmuşuq. Bakının özündə, məsələn, 11 rayon var, amma Bakıda bizdə 6 məclis var. Çünki Bakının da 11 rayona bölünməsi məntiqsizlikdir. Və belə Bakı, Sumqayıt çıxmaq şərti ilə, yəni 6 və 7 və 8-ci məclisi çıxmaq şərti ilə qalan məclislər regionlar, regional üzrə, ellər üzrə formalaşıb. Gəncə eli, Şəki eli, Lənkəran eli, Cavanşir eli, hətta o biz adları da tarixdən götürmüşük, yəni Cümhuriyyət tarixindən götürmüşük. Belə bir ellər formalaşıb və o el məclisləri formalaşıb. El məclislərdə seçkilər olub, sədr və 3 müavin var hər el məclisində. Hər el məclisinin minimum 50 üzvü var, ən aşağı göstərici 50-dir, ən yuxarı göstərici 200 nəfərə yaxındır. Yəni bu məclislər belə formalaşıb. İndi Ali Məclis formalaşdı, idarə heyəti. Amma məclis tərəfindən təsdiqlənəcək, sədr, idarə heyəti və ali məclis. Belə ali qurumlar belə formalaşacaq, yerlərdə isə el məclisləri şəklində fəaliyyətimizi davam etdirəcəyik. Nəyə görə bu həm də önəmlidir? Biz Azərbaycanda yerli özünü idarə etməyə çox böyük üstünlük verən bir partiyayıq. Biz düşünürük ki, Azərbaycanda yerli özünü idarə institutları ciddi şəkildə oluşmalıdır. Böyük şəhər bələdiyyələri yaradılmalıdır, Bakı şəhərinin mer seçkiləri olmalıdır, Gəncədə, Lənkəranda Şəkildə mer seçkiləri olmalıdır. Bu çox vacibdir. İnsanlar bələdiyyələrdə seçkilərin nəticələrinə inansalar, ölkə miqyası seçkilərin nəticələrinə də inanmağa başlayacaqlar. İndi ən böyük problem Azərbaycanda seçki institutuna inam yoxdur, ümid yoxdur. Seçki ilə nəyinsə dəyişməsinə vətəndaşlar inanmır. Bu inamı bərpa etmək lazımdır. Bunun üçün biz artıq 2 ildir bir projeyə başlamışıq öz aramızda. 2019-cu ildə bildiyiniz kimi bələdiyyə seçkiləridir dekabr ayında. Bacarlıq qədər çox bələdiyyələrdən gənclər, əsasən də gənclərin namizədliyini verəcəyik. Həm təcrübə toplasınlar, həm bələdiyyə sisteminin necə olmağını xalqa izah etmək üçün fürsətlərimiz olsun. Sonradan parlament seçkiləri gəlir. İndi əgər növbədən kənar parlament seçkiləri olmasa, açığı belə bir ehtimal da var ki, ola bilər, faizdə olsun növbədən kənar parlament seçkiləri. Belə bir sual. Prezident seçkilərini baykot etdiniz partiya olaraq. Baykot deyil. Mən burada dəqiqləşdirmək istəyirəm. Hər dəfə də müsahibələrimdə demişəm. Bizim bəyanatda yazılmışdı ki, seçki təyin olunan gün, prezident fərman imzalayan gün ki, növbədən kənar seçkilərdir. Biz elan etdik ki, bizim namizədimiz 2013-cü ildə qəbul olmuş qərara görə İlqar Məmmədovdur. Və İlqar Məmmədovun 2 Avropa Məhkəməsi qərarı var ki, azad olunmalıdır. Və siz bu qərarları yerinə yetirin, azadlığa çıxsın və biz İlqar Məmmədovla seçkiyə gedə bilərik. İlqar Məmmədovun iştirak etməyəcəyi seçkilərdə real bir təşkilat olaraq, siyasi bir qurum olaraq iştirakı məntiqsiz idi. Yəni, bu bizim namizədimizin olmadığına görə, azadlıqda olmadığına görə, seçkilərdə iştirak edə bilmədiyinə görə bu seçkilərdən iştirakdan imtina etdik. Yəni, bu dəqiqləşdirmə çox vacibdir məncə. Natif Bey, bizim hər dəfə verilişdən öncə sosial sorğumuz olur Facebook üzərindən və sizə ünvanlanan suallar var, onları sizin diqqətinizə çatdırıram. Cavid Məmmədzadə soruşur ki, bütün partiyalar ümumi sayını, üzvlərini, sosial bazasını gizlədir. Natiq Cəfərli konkret olaraq bir rəqəm deyə bilərmi? Əslində, biz öncədən də demişik ki, biz parlament tipli bir partiya qurmağa çalışırıq və ölkənin gələcəkdə parlament respublikasına keçməsini arzulayırıq, bunun üçün çalışırıq. Bizə kütləvi şəkildə Komünist Partiyası kimi, indiki YAP kimi hamını üzv etməyə ehtiyac yoxdur. Bizim hədəfimiz strukturların qurulmasıdır və seçici qazanılmasıdır. Seçicilərin ürəyini və beynini qazanmaqdır. Şəbəkənin bu formada qurmağa çalışmışıq. Amma rəsmi üzvlük siyasətimiz də var. Bugünə qədər 2100-dən çox rəsmi üzvümüz var, hansılar ki, rəsmən müraciət ediblər. Amma bizdə üzvlük siyasəti də çox çevrəli bir metoda əsaslanır. Bu nə deməkdir? Bir var birbaşa üzv olanlar, yəni ərizə ilə müraciət edənlər, dediyim kimi 2000 nəfərdən yuxarıdır. Bir var könüllülər, yəni volontyorlar. Könüllülər üçün də ayrıca qeydiyyat prinsipimiz var. O da nəyə görə vacibdir? Bir çox insanlar var ki, Azərbaycan reallığında işi ilə əlaqədar rəsmi üzv ola bilmir siyasi partiyalara. Aralarında məmurlar da var, kiçik və orta məmurlar da var, biznes çevrələrindən də var, böyük şirkətlərdə işləyənlər də var. Əsas o çevrəni qazanmaqdır. O çevrədə olan insanlara biz təklif edirik ki, özlərinə, işlərinə təhlükə olmasın deyə rəsmi üzvlüyə müraciət eləməsinlər, amma könüllü kimi qeydiyyatdan keçdinlər. Məmurlar, partiyanızı dəstəkləyən məmurlar var? Əlbəttə, kiçik və orta məmurlar arasında kifayət qədər geniş yayılıb, populyardır.
Yəni bunlar da volontyor kimi, könüllü kimi qeydiyyatdan keçirlər. Bu siyahı açıqlanmır. Yəni bu ancaq partiya daxil. Üzvlərin siyahısı açıqdır. Yəni amma könüllülərin siyahısı açıqlanmır. Təqribən 1000-ə yaxında belə könüllü qeydiyyatdan keçib və bunlar seçki proseslərində, realın müxtəlif aksiyalarında aktiv iştirak edirlər. Və bunlar məsələn 2015-ci il parlament seçkilərinə biz 16 namizəd vermişdik. Onun 11-i qeydiyyatdan keçdi. Bu 11 namizəd, 16 namizədin imza toplama kampaniyasında məhz bu könüllülər çox aktiv iştirak elədi. Yəni bu tipli tədbirlərdə könüllülər iştirak edir. Bir də var daha geniş bir kütlə. Yəni biz bunun sayını bilmirik. Bu tərəfdarlardır, simpatiya duyanlardır, realın ideyalarına inananlardır. Amma siyasətdə özünü görməyən insanlardır. Bunların sayının nə qədər olduğunu mən deyə bilmərəm. Bunu nə vaxtsa Azərbaycanda demokratik seçki olsa, o zaman hansı partiyanın elektoral gücü nə qədərdir, o ortaya çıxacaq. Bugün onu demək çox çətindir, amma məhz onu deyə bilərəm ki, dəqiqliklə 2-3 il bundan öncəyə nisbətən həm ölkə miqyasında, həm Bakı şəhərinin miqyasında tanıtımımız xeyli dərəcədə artıb. Artıq küçədə də, kafedə də, çayxanada da yaxınlaşıb öz simpatiyasını bildirən, salamlaşan, reala, ilqara dəstək verən insanların sayı kifayət qədər artıb. Yəni tanıtım xeyli dərəcədə artıb. Xalit bəy soruşur ki, mitinglər real nəyə görə miting keçirmir və yaxud da mitinglərə nəyə görə qoşulmur? Bu çox tez-tez səsləndirilən sualdır. Mitinglərin bir məğzi olmalıdır, mənası olmalıdır və orta və uzun vadəli bir strategiyası olmalıdır. Miting xatirinə ola bilməz. Miting son məqsəd də ola bilməz. Məqsəd nədir? Ölkədə rifah dövlətinin qurulması, ölkədə ədalətsizliklərin sona çatması, ölkədə normal, demokratik ortamın formalaşması. Bu məqsəddir. Bu məqsədə çatmaq üçün bir neçə yol varsa, məsələn, deyək ki, 10 yol varsa, o 10 yoldan biri sadəcə kütləvi aksiyalardan və mitinglərdən keçir və kütləvi aksiyalardan və mitinglərin sifarişini siyasi partiyalar vermir. Onun sifarişi cəmiyyətdən gəlməlidir. Cəmiyyətdə artıq elə bir məqam yetişməlidir ki, öz etirazını bildirmək üçün platformalar axtarmalıdır. O sosial sifariş gəldikdə, siyasi partiyaların işi ondan ibarətdir ki, bu sosial sifarişi xaotik bir duruma çevrilməsinə imkan verməsin, xaosun olmasına imkan verməsin, bunu bir təşkilatlandırılmış şəkildə etiraza çevirsin. Amma hər hansı bir siyasi partiyanın özünün açıq hava görüşlərinin keçirilməsi, bu miting deyil, bu açıq hava görüşüdür. Açıq hava görüşlərinin keçirilməsinə də normal baxırıq, amma bunun ümumxalq adı altında keçirilməsi, bunun bir ciddi bir rezonans doğura biləcəyi öncədən elan olması doğru deyil və həyal qırıqlığına uğradır. Son 15 ilin siyasi xəritəsinə və siyasi yoluna baxsaq, görərik ki, 100 minlərlə mitingə gələn insanlar var idi 2003-cü ildə. İndi artıq onların sayı dəfələrlə, onlarla dəfə inib. Niyə? Çünki insanların ümidi, inamı qalmayıb. O inam və ümid təsis olmadan sadəcə miting xatirinə miting keçirtmək, aksiya xatirinə aksiya keçirtmək ciddi effekt vermir, o ümidsizliyi daha da artırır. Və hətta indiki durumda, indiki seçkilərin, seçki adlanan bir prosesin dönəmində mitinglərin keçirilməsi müxtəlif beynəlxalq təşkilatlara Azərbaycanda sərbəst toplaşma hüququnun təmin olunduğu görüntüsünü də yaradır. Yəni bütün bu məsələləri biz götür-qoy etdikdən sonra aksiya qoşulanlara böyük hörmətimiz var, kifayət qədər cəsur insanlardılar, hər siyasi təşkilatın öz dəsti xətti və öz yolu var. Uğurlar arzulamışıq həmişə, üzvlərimizə də demişik ki, fərdi qaydada istənilən şəxs iştirak edə bilər, amma real bir təşkilat olaraq bu mitinglərin perspektivini görmür və perspektivi olmayan bir işdə oyuncağa çevirmək, hər hansı bir iştirakçıya, sadəcə formal iştirakçıya çevirmək istəmirdik. Və mitinglər o vaxt effekt olacaq ki, bunun sosial bazası olsun, sosial sifariş olsun. Mən dəfələrlə dostlarımıza da demişəm, bu xalifətdə olan dostlarımıza çox hörmət elədiyim şəxslərə də demişəm ki, məhsul stadionunun ətrafı Azərbaycanda, Bakı şəhərində ən çox insan yaşayan rayonlardan biridir. Məhsul stadionunun 3 kvadrat kilometr ətrafına bir dairə çəksəniz, təqribən 300-350 min insan o dairədə yaşayır. Əgər o dairədə yaşayan insanlar, mitingdən cəmi 2 kilometr, 3 kilometr aralı məkanından yaşayan insanlar, mitingdən cəmi 100 metr aralı yaşayan insanlar, o mitingə gəlmirlərsə, bunu tək qorxu ilə, bunu tək baskı ilə izah etmək doğru deyil. Nəyinə səslandırırsınız ki, gəlmirlər? Yəni, gəlmirlər də. Fakt, mən sizə deyim, məhsul stadionun ətrafında, tək əli ətrafında, 100 metr əli ətrafında yaşayan insanların sayı təqribən 40 mindir. 100 metrə binaları götürün,
bütün ətraf. Təqribən 40 min insan, 35-40 min insan yaşayır. Və bu bunlar əgər bir 200 metr, 100 metr, 300 metr addım atıb o məhsul stadionuna gəlmirlərsə, bunu tək qorxmaqla, qorxu ilə zəh etmək doğru olmazdı. Azərbaycan xalqı qorxaq xalq deyil. Azərbaycan xalqı pragmatik xalqdır. Nə vaxt ümidi olacaq, inamı olacaq və gələcəkdə dəyişikliklərə siqnalını hiss eləyəcəksə, bu xalq öz sözünü həmişə deyib və deyəcəkdir. Sadəcə o inamın və ümidin təhsis olunması lazımdır. İnamın və ümidin təhsis olunması üçünsə, fərqli yollardan biri kimi mitingdən istifadə etmək lazımdır. Mitingi məqsəd elan etmək olmaz. Çox təəssüf ki, bəzi siyasi qüvvələr mitingi məqsəd elan edib. O vasitədir. Məqsədə çatmaq üçün vasitələrdən biridir. Onda bir məsələni konkretləşdirək. Natib bəy, İlqar Məmmədovun həbsdə olduğu dönəmdə, İlqar Məmmədovun azadlığı üçün, azadlığa buraxılması üçün hansısa bir aksiyanın, icazəsiz aksiyanın və yaxud da icazəli aksiyanın fərq etməz. Təşkil olunmasında cəhd olub? Olub, əlbəttə olub. İlqar Məmmədovun müdafiəsi iki istiqamət üzrə təşkil olunub. Bir beynəlxalq advokasiya, yəni beynəlxalq vəkillik, beynəlxalq aləmdə bunun tanıtımı, bir də daxildə bunun tanıtımı. İki dəfə bizim gənclər İlqar Məmmədovun şəkli olan trişörtlər geyinərək şəhərdə aksiyalar keçirdiblər. Onun şəkilləri internetdə bugün də görə bilərsiniz. Amma ikinci aksiyada ciddi baskılarla üzləşdik. Bəzi gənclərimizin həbs olunması baş verdi. Hətta biz bunu ictimailəşdirmədik. Çünki həbslər insanları zatən daha pessimist edir, daha qorxulu bir havaya salır. Və bunun effektini görmədik açıq. Mən sizə açıq deyim də, bugünə qədər Azərbaycanda çox dəyərli insanların toplaşdığı Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin bütün mavinləri həbsdədir demək olar ki. Çünki bir çox üzvləri həbsdədir və həbsdən azad olunması ilə bağlı səhv eləmirəmsə 10-15 miting keçirilib bu süreç vaxtında. Hansı həbsdən azad oldu? Deməli, tək mitinglər yolu ilə həbsdən azad olunması mümkün deyil indiki oyun qaydaları çərçivəsində. Biz ona görə də ağırlığı beynəlxalq advokasiyaya, yəni beynəlxalq vəkilliyə yönəltdik və bunun nəticəsidir ki, bütün beynəlxalq qurumların əsas diqqət mərkəzində olan məsələ İlqar Məmmədovun həbsidir. Və iki beynəlxalq Avropa İnsan Hüquqları Məhkəməsinin iki çox kəskin qərarının çıxması da məhz bu beynəlxalq advokasının nəticəsidir, beynəlxalq vəkilliyin nəticəsidir. Bugünə qədər biz hesablamışıq, İlqar Məmmədov 5 ildən çox da həbsdədir. Təqribən 400-ə yaxın çox nüfuzlu media orqanlarında, Avropada, Amerikada İlqar Məmmədovla bağlı, onun fəaliyyəti ilə bağlı, həbsi ilə bağlı çox ciddi məqalələr və məlumatlar dərc olunub. Bunun özü də bir ciddi təsir mexanizmlərindən biridir. Siz ki, mitinglərin kim həbsdən azad olunması üçün heç bir belə deyək də həbsdən azad olunmuram. Çox təəssüf ki, çox təəssüf. Amma belə bir hal praktikada, yəni belə bir halla rastlaşdıq. Mehman Əliyevin həbsi və kütləvi şəkildə insanlar bir komissiya yarandı, mətbuat komitəsi yarandı və Mehman Əliyevin hüquqlarını müdafiə komitəsində bu bir nəticə verdi. Mənə nə gəlir ki, o... Və Natib bəy, mitinglərdən dəfələrlə plakat əlində tutulmuş Faiq Əmirli var idi. Faiq Əmirlinin də, belə deyək, həbsinin müddəti şərt olaraq azadlığa buraxıldı. Yəni, bu buraxılma sizcə mitinglərlə əlaqəli deyilmi qətiyyə? Qətiyyə əlaqəli deyil. Mehman Əliyevlə bağlı çox sevdiyim insandır. Azərbaycanda nə qədər belə çox pozitiv insanların olması olarsa daha yaxşıdır. Onun həbsi ciddi beynəlxalq rezonans doğurdu. Və hakimiyyət daxili elitaların savaşının nəticəsi oldu. Mən bu həbsin səhv olduğunu anlayandan sonra Kongresdən və başqa yerlərdən ciddi təpkilər oldu. Bir şey xatırlamaq və unutmaq lazım deyil. Mehman Əliyev jurnalistdir. İstənilən ölkədə jurnalistin həbsi çox böyük reaksiya doğurur, siyasətçidən fərqli olaraq. Siyasətçinin həbsi jurnalistin həbsi qədər reaksiya doğurmur və bu da normaldır. Çox hörmətli Xədicə xanımın həbsində də biz bunu gördük. Jurnalisti həbs eləmək olmaz. Bu qaydadır, dünyada qəbul olunmuş qaydadır. Və çox hörmətli Mehman Əliyev həbs olunması çox böyük rezonans doğurdu və belə də olmalı idi. Burada da bizim beynəlxalq əlaqələrimizin də köməyi oldu. Biz də müxtəlif müraciətlər ünvanladıq, ingilis dilində, fransız, alman dilində. Yəni, belə bir, bunun nəticəsi olaraq çox yaxşı ki, Mehman müəllim 15 gündən sonra, 15 gün civarında həbsdə qaldı, 18 gün bəli, sonra həbsdən azad olundu. Bu çox yaxşı xəbər idi. Və bugün Azərbaycanda həbsdən azad olunmağın yolu mitinglərdən keçsəydi, inandırım sizi, real
məhsul stadiondan çıxmazdı. Gecə gündüz orada oturardı. Amma bunun nəticəsi olacağına inanmırıq. Çünki ancaq yeni həbslərə və yeni təhlükələrə qapı aça bilər. Buna İlqar Məmmədovun özü də razı deyil. Razı olmaz da. İlqar Məmmədova görə kimsə həbs olunsun, bunu istəməz. Biz gənclərimizi qorumağa çalışmışıq bu illər ərzində. İdarə heyətini öncə elan eləmişik. Həbsdə olmuşam, bir aya yaxın həbsdə qalmışam. Ölkədən çıxışıma 2 dəfə qadağa qoyulub. Hətta Bakı şəhərindən çıxışıma 1 ilə yaxın qadağa qoyulub. Bakıdan da çıxa bilmirəm. Bilmirdim daha doğrusu. Bu yaxınlarda götürüldü, keçən il götürüldü. Azər Qasımlının ölkədən çıxmasına qadağa var. 2 idarə heyətinin üzvü ümumiyyətlə ölkəyə gələ bilmir. Çünki barələrində müəyyən cinayət işləri var. Yəni bu baskılar idarə heyətinə olub həmişə. Və biz də ön cəhbə olaraq idarə heyətini öndə qoymuşuq. Gənclərimizin həbsindən PR-a çevirib, gənclərimizin həbsindən siyasi dividendlər qazanmaq istəməmişik. Əksinə, gənclərimizi həmişə qorumağa çalışmışıq. Mənə elə gəlir ki, bu doğru taktikadır və bunun nəticəsidir ki, son 5 ildir götürsək, 5 illik sürəci götürsək, ən çox sayı etibarilə də, nüfuz etibarilə də artan siyasi təşkilatlardan biri, bəlkə də birincisi real oldu. O zaman çıxış yolunu nədə görürsünüz? Yəni, çıxış yolu ümumiyyətlə Azərbaycan xalqı üçün nə olsa daha yaxşı olar, nə olsa effekt verər? Belə anlaşılmasın ki, mən ümumiyyətlə aksiyalara qarşıyam. Yox, elə deyil. Siyasi təşkilatların, dediyim kimi, istiqamətlərindən biri də bu aksiyaların təşkili, diqqətin cəlb olunması, insanların mobilizə olunmasıdır. Amma bir daha təkrar edirəm, Azərbaycan xalqı çox pragmatik olduğu üçün, bu pistir, bunu hamı bilir. İndiki sistemdən narazılıq həddindən artıq çoxdur. Siz elə bilirsiniz ki, sistemin daxilində olanların narazılığı yoxdur mu? Var. Məmurların da narazı var, polisin də narazılığı var. Biri maaşından, biri iş rejimindən, biri ekologiyadan, biri təhsildən, biri səhiyyədən. Bu hava ilə hamımız nəfəs alırıq. O məktəblərə hamımız uşaq göndəririk, təhsilin səviyyəsi aşağıdır. Xəstəxanalara gedirik, 3 həkimin yanına gedirsən, 3 fərqli diaqnoz qoyulur sənə, bundan narazılıq var. Yəni, narazılıq həmişə var və olacaq da. Amma bu narazılıq o demək deyil ki, bu hakimiyyətin, bu sistemin çöktükdən sonra nə baş verəcəyini insanlar bilir. Bunu bilmirlər. Yəni, bu pisdir, bildik. Yaxşı nədir? Bundan sonra nə olacaq? Mən insan özünə sual verir. Hamı siyasətçi olmalı deyil ki ölkədə. Yəni, hamı siyasətlə maraqlanan və siyasətin içində olan, siyasi proseslərdə olan insan dünyanın heç bir yerində yoxdur, heç bir ölkəsində bu yoxdur. Bir Şimali Koreyada o da əmrlədir. Hamı mitingədə hamı əmrlə gedir, parada da hamı əmrlə gedir. Yəni, belə olası deyil təbii ki Azərbaycanda. Və bu insanlar bu inam yaradılmalıdır ki, bu pistdən sonra yaxşı necə olacaq? Biz fəaliyyətimiz dövrü buna çalışmışıq. O, ümumi sözlər yox. Demokratiya, insan haqları, nə bilim, liberalizm, bunlar çox gözəl. Amma biz o obrazı desək, Tükəzban xalıya, Əbdülhəsən dayıya, sadə Azərbaycan vətəndaşına izah edə bilməsək ki, bax, sənin bugün pist olanmağının səbəbi ədalətsizlikdir, qanunsuzluqdur, büdcə talamalarıdır və biz yeni sistemdə sənin maaşın nə qədər olacaq, təqaüdün nə qədər olacaq, sənin sosial həyatın necə olacaq, sənin tibbi sığortanın necə olacaq, bunu anlamasa Azərbaycan vətəndaşı, heç bir hərəkətə keçməyəcək. Bu normaldır, dünyanın hər yerində bu belədir. Bunun üstünə də gəlin son illərin baskılarını, həbslərini, təqiblərini. Təbii ki, o zaman insan da oturub fikirləşər. İtirəcəkləri bugün, Azərbaycan vətəndaşının itirəcəkləri qazancıqlarından daha çox olduğu üçün pragmatik düşünür. Yəni, biz anlamalıyıq ki, hakimiyyətin də bu problemi var, müxalifətin də içi biz qarşı. Hamımızı mən indi, biz çalışırıq ki, bu problemi tez-tez dilə gətirək, amma hər halda olsun, özümüzü də qatıram bu məsələnin içində. Biz anlamalıyıq ki, yeni nəsil yetişib. İnternet nəsli yetişib. 90-cı ildə anadan olanların bugün 27-28 yaşı var. Müstəqillikdə anadan olanların artıq bugün sabah 30 yaşı olacaq. Bugün ölkədə 3 milyon insan müstəqillikdən sonra səs vermə hüququ qazanan insanlardır. Yəni, seçicilərin yarısından çoxu. Bu insanların təmsilçisi nə müxalifətdə, nə iqtidarda, nə elmdə, nə təhsildə, nə biznesdə yoxdur. Biz çalışırıq ki, o yeni nəslin siyasi tərcüməçisinə çevirilək. Siyasi dilə çevirək. Onların tələblərini, onların siyasətdə iştirak tələblərini, onların iqtisadi ambisiyalarını. Yaxşı, siyasi azadlıqlar olmasın, olmasın. Tutalım, bundan razılaşdıq. Bəs iqtisadi azadlıqlar niyə yoxdur? Niyə biznes azadlığı yoxdur? Niyə rəqabətli mühit yoxdur?
Heç olmasa bunlar olsun. Ədalətli məhkəmə tək bizə mi lazımdır? Xeyr. Siyasi işlər ölkədə olan işlərin 0,1%-dən də azdır. Amma bankla vətəndaş çəkişir, banka ucuzur. Məmurla vətəndaş çəkişir, məmura ucuzur. Ədalət ümumi hamıya lazımdır. Məmurun özü biznes qurur, sabah vəzifədən gedən kimi digər məmur onun biznesini əlindən alır. Heç bir mülkiyyət hüquqlarını pozur. Yəni, ədalət tək bizə lazım deyil, ədalət hamımıza lazımdır. Biz çalışmalıyıq ki, biz insanlara, vətəndaşlarımıza inandıraq ki, pisdən sonra yaxşı necə olacaq? Tək yaxşı olacaq deməklə deyil. Yəni, o inanmalıdır ki, doğrudan yaxşı olacaq və bunun gündəlik həyatına təsir edəcək. Yəni, gündəlik həyatına təmas edəcək mesajlar olmasa, ümumi sözlərlə, insan haqları, demokratiya, azadlıq, müstəqillik bu şüarlarla olmur. Həyata keçirmək mümkün olmur. Və o nəsil, hansı ki, yeni nəsil ki, demişəm, böyüyü, onlar üçün avtoritet yoxdur artıq. Onlar üçün avtoritetlər köhnə nəsil avtoritet deyil. Onlar üçün azadlıq şüarı şey deyil, yəni cəlb edici deyil. Çünki onlar azad, müstəqil bir respublikanın vətəndaşı kimi doğulublar. Mənim 14-15 yaşım vardı meydan hərəkatı başlayanda. Mənim ən böyük arzum bu idi ki, Azərbaycan yığması bizim bayrağımız olsun, müstəqil dövlət olur. Himnimiz olsun, bayrağımız olsun, öz pulumuz olsun, öz ordumuz olsun və Azərbaycan yığması günün birində Almanya ilə oynasın, məsələn, Braziliya ilə oynasın. Yəni, bizim arzularımız bu idi. Və o müstəqillik oldu, o azadlığa çatdıq, o müstəqilliyə çatdıq. Bayrağımız da var, himnimiz də var, pulumuz da var, ordumuz da var. Amma biz bunu keyfiyyət dəyişikliklərinə gətirib çıxarda bilmədik. Yəni, dünya bunun da qədrini bilmək lazımdır. Dünyada 5 minə yaxın xalq və etnik qrup yaşayır. Onun cəmi 232-sinin dövləti var. Bu dövlətin olması çox vacibdir, çox böyük uğurdur. Amma o dövlətin də vətəndaşa xidmət etməsi lazımdır artıq. Kəmiyyət dəyişikliklərinin keyfiyyət dəyişikliyinə keçməsi lazımdır. Dövlət və hakimiyyət, yəni bunları fərqləndirən bir çox cəhətlər var. Yəni, dövlət qalır, hakimiyyət... Hakimiyyətin özü də institutdur. Dövlət və hökumət, bunları bir-birindən ayırmaq lazımdır. Bizim davamız hökumətlədir, bizim davamız dövlətlə deyil axı, hökumətlədir. Hakimiyyət isə institutdur. Məsələn, mən arada gülürəm, bəzən bizim dostlar, müxalifətçilər, tez-tez belə bir ifadə işlədirik hamımız ki, biz hakimiyyətə gəlsək, biz hara gələcəyik? Hakimiyyət yoxdur. Hakimiyyətin institutları yoxdur. Sağlam məhkəmə sistemi yox, sağlam parlament yox, sağlam səhiyyə sistemi yox, sağlam təhsil sistemi yox. Bunlar institutlardır. Bu institutlar yoxdur. Sən gələndə, bizdə çox təəssüf ki, belə bir təəssürat yaranıb ki, hakimiyyət dəyişiklikləri, isimlərin dəyişməsidir. Əlinin yerinə vəlini qoysan, hər şey düzələcək. Elə deyil. İnstitusional dəyişiklikləri lazımdır. Yəni, hakimiyyət dəyişmək yox, sistemin dəyişməsi, yeni oyun qaydalarının gəlməsi. Ona görə də bizim davamız hökumətlə. Hökumət zaydı, çox pis işləyir, korrupsiyaya bulaşıb, verdiyi qərarlar vaxtı-vaxtında yerinə yetirə bilmir. Çox köhnədir, köhnə düşüncəlidir, yeniliyi görmür, müasirliyi qavramır. Və bu hökumətin dəyişməsi bizim ən böyük hədəfimizdir. Amma dövlət hamımızındır. Dövlətin atributları da, dövlətin varlığı da hamımız üçün çox önəmli və ümumdə şərtdir. Cəfər Sərvətov soruşur ki, iki sual soruşur. Birində deyir ki, Natiq Cəfərli özünü İlqar Məmmədova layiq görürmü? İlqar Məmmədov da bir şəxsdir. Biz şəxs üzərində qurulmuş bir partiya deyilik. Sabah İlqar Məmmədov olmayacaq, başqası olacaq. Sabah Natiq Cəfərli olmayacaq, başqası olacaq. Amma real partiyasını mən əminəm ki, 50 illiyini də, 100 illiyini də bu ölkə qeyd edəcək nə vaxtsa. Ona görə də İlqar Məmmədova layiq olmaq yox, o dəyərlərə layiq olmağa çalışmışam mən həmişə. Yəni, cümhuriyyət dəyərlərinə, inandığım dəyərlərə, ədalətə, bazar iqtisadiyyatının qaydalarına, liberal iqtisadi qanunlara, azad məhkəmələrə, azad seçkiyə və buna inanmışam mən. Biz dəyərlərə inanmışıq. İlqarı da, məni də, Erkini də, Azəri də, başqalarını da birləşdirən məhz dəyərlərdir. İlqar Məmmədov figuru deyil. İlqar Məmmədov liderin özü də bir funksiyadır. Tək şəxs deyil axı. Liderlik həm də funksiyadır. Biz İlqar Məmmədov üzərində qursaydıq siyasi təşkilatı, mən sizi inandırıram ki, real bu uğurların heç birinə imza ata bilməzdi. İlqar çox vacib dost, hər şeyi kənara qoysaq, ən yaxın dostlarımdan biridir, 20 illik dostluq, real yox idi, bizim dostluğumuz var idi. Ona görə layiqlik söhbətini, bilirsiniz, köhnə söhbətdir bu. Biz dəyərlərə layiq.
İlqarla mən də eyni dəyərləri bölüşürük, o dəyərlərə layiq olmağa çalışırıq. İkinci sual isə bundan ibarətdir ki, sizin fikirlərinizlə İlqar Məmmədovun fikirləri tarazlaşırmı? Müxtəlif yanaşmalarımız olub, həmişə olub. Ciddi diskussiyalar da olub. Proqram sənədlərinin yazılması bizdə 5 il əvvəl başlanıb. 5 il əvvəl biz bunu elan etmişik. İlqarın həbsindən öncə proqram yazılmağa başlamışdı. Çox ciddi diskussiyalarımız olub, çox ciddi mübahisələrimiz olub. O demək deyil ki, İlqar Məmmədov nə deyir, düz deyir. Və yaxud da Natiq Cəfərli nə deyir, o düz deyir. Xeyr, bu ortaq ağlın məhsulu olmalıdır. İlqar Məmmədovun təklifləri hətta türmədə ola-ola, həbsdə ola-ola, bir çox hallarda idarə heyətlər səs vermədən keçmir. Belə bir neçə belə fakt olub bu 5 illik sürəcdə. Amma siz bir anlıq təsəvvür edin ki, hansı bir siyasi təşkilatdır, onun sədri həbsdədir və onun təklifi siyasi təşkilatın Ali Şurası idarə heyətindən keçməsi. Mümkündürmü? Xeyr. Çünki Azərbaycanda bütün siyasi təşkilatlar cəmiyyətin, sistemin özü belə, hakimiyyətli, müxalifətli şəxslər üzərində qurulub. O şəxs gedir, həmən partiyalar çökür. Azərbaycanda onlarla elə partiya saya bilərəm mən sizə ki, 90-cı illərdə çox güclü idi, bugün ümumiyyətlə yoxdur gündəmdə. Çünki şəxs üzərində idi. Şəxs siyasətdən çəkildi, partiyanın tamam strukturları dağıldı. Amma real şəxs üzərində qurulmuş bir təşkilat deyil. İlqar Məmmədovun həbsindən sonra realın ümumi vəziyyəti, hərəkatın sistemində dəyişikliklər, çökmələr, fəaliyyətinin zəifləməsi halları baş verirmi? Ən böyük problemimiz və çətinliyimiz İlqarla kommunikasiya oldu. Çünki biz bütün qərarları kollegial qəbul edirdik. İlqarın bir səsi var bütün səs vermələrdə, fərq etməz. Yəni, bütün səs vermələrdə hamı kimi İlqarın da bir səsi var. Amma həm sədr kimi, həm də bizim təşkilatın lideri kimi onun fikirləri bizim üçün həmişə önəmlidir. Ona görə də istənilən səs verməklə bağlı tez və operativ müzakirələr keçirə bilmirdik İlqarın həbsi. Bizə ən böyük zərbə o oldu. Çünki hər an alçatan deyil, hər an onunla əlaqə saxlamaq mümkün deyil. Ya vəkili getməlidir, ya onun zəngini gözləməlisən, həftədə cəmi 2 dəfə zəng eləyə bilir, vəkil həftədə 1 dəfə gedə bilir. Yəni, bu kommunikasiya bizdə ciddi problemlər yaratdı. Amma idarə etmə olaraq, sistem olaraq əksinə böyüdük. İlqar həbsə düşəndə bizim cəmi 373 üzvümüz var idi 2013-cü ildə. Bugün üzvlərin sayı dediyim kimi 2000-i keçib. Xalid Qarayev soruşur ki, İctimaiyyətə çox maraqlı olan bir sualdır bu. İlqar Məmmədovun internetdə Wikipediyasını axtaranda bəzi çatışmamazlıqlar var və İlqar Məmmədov haralıdır? O Bakıda doğulub. Bakıda doğulub, amma əslən Qərbi Azərbaycandandır. Ailəsi Qərbi Azərbaycandandır. Cəmiyyətə daha çox maraqlı olan suallardan İkincisi də budur ki, Wikipediyada nəyə görə İlqar Məmmədov haqqında ətraflı məlumatlar dərc olunmur? O məlumatları biz yerləşdirməmişik, onu da deyim. Wikipediyada Azərbaycandan İlqarın tərəfdarları yer götürüblər, yəni icazə alıblar və o məlumatı yerləşdiriblər. Amma bizdən dəqiqləşdirmələr aparmışıq. Biz də İlqara o məlumatları əsasən ingilis dilində olan versiyasını göndərmişdik. O, okeyləyəndən sonra, təsdiqləyəndən sonra qoyulub ora. O istəmirdi ki, tam belə detallı məlumatlar olsun. Yəni, o yerli baz insan deyil ki, haralı olduğunu önə çəksin. O, əsasən, cümhuriyyət dəyərlərinə önəm verən bir insandır və əsasən də bioqrafiyasını göstərilib oradakı Moskvada ali məktəb, ali universiteti qırmızı diplomla bitirib. Sonra Mərkəzi Avropa Universitetində, Budapeştdə, orada da öz kursunun birincisi olub. Yəni, təhsil haqqında məlumat var, iş yerləri haqqında məlumat var, Dünya Bankında çalışıb, Amerika Səfirliyində çalışıb, bir çox beynəlxalq layihələrdə olub, bir çox beynəlxalq böyük layihələrin idarə heyətinin üzvü olub. Yəni, bununla bağlı məlumatlar kifayət qədər geniş yayılıb. Amma mən anlayıram Azərbaycan vətəndaşlarının o marağını da ki, haralıdır, kimlərdəndir, kimin nəslindəndir. Bunlar Wikipediyalıq məlumat deyil əslində. İlqar Məmmədovun azadlığa buraxılması şansı gözlənilirmi? Açığın deyim ki, indi may ayında bu 5 illik sürəcdə, 5 ildən də artıq keçib 1-2 ay, ən real gözlənti indi formalaşıb. Yəni, may ayında çıxma ehtimalı çox-çox yüksəkdir. Amma indiki sistemin oyun qaydalarını da, məntiqini də başa düşmək çətindir. Yəni, hər an istənilən an qərarlarını dəyişə bilərlər. Ona görə də
Ən azından ümid və arzu edirik ki, may ayında İlqarı azadlıqda görəcək. Seçki prosesi hal-hazırda 11, yəni sabah artıq seçkilərdir. Seçkidən sonra nə dəyişiklik olacaq? Azərbaycan xalqı üçün ümumi vəziyyətin yaxşılaşması və yaxud da daha da pisləşməsi istiqamətində nələr baş verəcək? Əslində seçkinin əsas intriqası, əsas sualı da seçki prosesinin özü deyil. Hər şey öncədən məlumdur. Kimin seçiləcəyi və necə seçiləcəyi? Əsas seçkidən sonraki proses hamını maraqlandırır. Görünən odur ki, Azərbaycanda yeni bir idarəetmə modelinə keçməyə cəhd var. Hələ ki, tam oturuşmayıb, amma bu cəhd var. Bu nədən ibarətdir? Artıq məmurla biznesi bir-birindən ayırmağın vaxtı çatıb. Bizdə məmurla biznes çuğlaşıb, birləşib və ən böyük problemlərin kökündə duran məsələ budur. İstənilən məmur oliqarxa çevrilir, çox varlı bir şəxsə çevrilir və o varlı olması onun ağlının nəticəsi, biliyinin nəticəsi deyil. Onun sadəcə vəzifəsinin verdiyi üstünlüklərdir. O vəzifədən aldığı üstünlükləri biznesə daşıyır və biznesdə hegemon və monopolistə çevrilir. Onlarla belə fakt və hadisələr olub Azərbaycanda. İndi çox böyük ehtimal seçkidən sonra artıq oliqarxik sistemdən CEO-lar sisteminə, yəni idarəcilər sisteminə keçid baş verəcək. Bu nə deməkdir? Nazirsənsə çox yüksək maaş alacaqsan, qeyri-leqal maaşdan söhbət gedir. Nazirin maaşı bizdə 1000 manatdır. Mən şəxsən o maaşa nazir işləmərəm, çünki çox aşağıdır, yəni həddindən artıq aşağıdır. Rəsmi maaşdan söhbət getmir. Qeyri-rəsmi, yüksək maaş alınacaq, yəni 100.000, 200.000 aya, bəlkə də 250.000 maaş təklif olunacaq, amma həmin o gənc yeni kadrlara bizneslə məşğul olmağa qadağalar qoyulacaq. Və belə bir sistemə keçid daha sərfəlidir və səmərəlidir, hakimiyyətin özü üçün də səmərəlidir. Çünki varlı və çox ambisioz insanların vəzifədə olmağı əhalidən, vətəndaşdan daha çox sistemin özünün daxilində təhlükələr yaradır. İstənilən an, istənilən oyun pozanlıq eləyə bilirlər, istənilən an, istənilən məsələni gündəmə gətirib qabarda bilirlər və medialarda bir-bir kompromatların uçuşması heç də jurnalist araşdırmalarının nəticəsi olmur çox zaman. Çox zaman məmurların bir-birinin kompromatla vurulmasının nəticəsi olur. Və buna görə də çox böyük ehtimal ki, yeni sistemə, yeni idarəetmə formasına keçid baş verəcək. Bu o demək deyil ki, həmən hər şey düzələcək. Xeyr. Amma ən azından məmurla biznes bir-birindən ayrılmalıdır ki, iqtisadi azadlıqlar nəhayət ki, Azərbaycanda oturuşmağa başlasın. Siyasi azadlıqlar ola bilər gec gələcək, amma iqtisadi azadlıqların gəlməsi də çox vacibdir. İqtisadi azadlıqlar artdıqca, enində sonunda həm cəmiyyətin strukturu dəyişəcək, orta sinif formalaşacaq, ciddi orta sinifin olması istənilən halda çox yaxşı haldır və gələcəkdə siyasi alqoritmin də dəyişməsinə səbəb olacaq. Mənim gördüyüm budur. Amma neçə il müddət lazım? Bu çox 2-3 illik müddətdir, çox böyük müddət deyil. Çünki bu keçidi uzatdıqca köhnələr elə bir diversiyalar eləyər ki, ölkədə. Ölkənin altını üstünə çevirə bilərlər. Ona görə də bu keçid olacaqsa çox qısa müddətli və sürətli keçid baş verəcək. Sonuncu sualımızdır. Son günlər ölkədə gündəmlə söyüş diplomatiyası var. Bu ümumi mənzərəni nə ilə əlaqələndirmək olar? Ona görə də bu keçid olacaqsa çox qısa müddətli və sürətli keçid baş verəcək. Sonuncu sualımızdır. Son günlər ölkədə gündəmlə söyüş diplomatiyası var. Bu ümumi mənzərəni nə ilə əlaqələndirmək olar? Kimin, belə deyək, nəzarəti altındadır bu kampaniya? Kimlər hansı mesajı vermək istəyir? Ölkədə nə baş verir ümumiyyətlə? Birdən-birə qəfil söyüş diplomatiyasını ortaya atdılar. Əslində, bunun maraqlı olanlar, kimlər ki, bu prosesi idarə edir, çox güman ki, bu hakimiyyətin daxilində müəyyən qruplardır. Bugünə qədər prezidentliyə namizədlərdən biri Hafiz Hacıyevin dediyi ən yadda qalan söz, tarixində bəlkə də, siyasi kariyerasında ən yadda qalan söz oldu ki, Avropada yapışdırılan şəkillərin, kleyinin pulu Azərbaycandan gedir. Çox maraqlı cümlə idi əslində. Sözümün canı odur ki, bu söyüşün siyasi üsluba və dilə çevrilməsində maraqlı olan hakimiyyət çevrələri var. Çünki siyasətin səviyyəsini, dilini, üslubunu aşağı çəkmək lazımdır. Nə qədər çox aşağı çəkirsənsə, bir o qədər insanlar siyasətdən iyrənir. Siyasəti çirkli, çox qəliz və söyüşlərlə dolu olan, primitiv, çox həddindən artıq iyrənc bir
şey kimi təqdim edirlər cəmiyyətdə. Bundan maraqlıdırlar ki, insanlar onsuz da zaten bizdə siyasətdən xeyli çəkinirlər. Amma bu durum siyasətin səviyyəsinin, dilinin, üslubunun belə aşağı çəkilməsi ümumiyyətlə insanları siyasətdən iyrəndirir. Və bu dildə artıq aşağı səviyyəli insanlar, istəyir hakimiyyət daxilində olsun, istəyir başqa şəxslər olsun, aşağı səviyyəli insanlar gündəm yaratmağa başlayır. Və mən, bizim kimi insanlar, siyasi dilə və ritorikaya elm gətirmək istəyən, siyasi diskursu mədəniləşdirmək istəyən insanlar kənarda qalır. Çünki bizimlə bu çərçivədə, bu platformada diskusiya apara biləcək bir hakimiyyət nümayəndəsi yoxdur. Bir Allah bəndəsi yoxdur ki, içlərində çıxsınlar. Mənimlə, İlkin Qədirli ilə, Azər Qasımlı ilə, başqa Xalid Bağırovla, başqaları Rəsul Cəfərovla, yəni bizim o öndə olan insanlarla bir debata çıxsınlar. Nəyə görə mən hakimiyyəti tənqid edirəm və əsaslı şəkildə tənqid edirəm, video çəkirəm məsələn, o video haqqında Azərbaycan kanalları heç nə göstərmir. Amma xaricdə kimsə hansısa bir söyüş kampaniyası aparırsa, onu bütün kanallar cəmiyyətə tanıdır. Bir məsələni konkretləşdirək. Xaricdə ki, bu kampaniyanı, diktatoru tanıdaq kampaniyasını təşkil edən şəxslər, yəni dediklərinizdən belə nəticəyə gəlmək olur ki, onların hətta özləri belə nəzarət altındadır. Bəlkə də heç onların özlərinin xəbəri yoxdur bu işlərdən ki, bunlar hansı kimlər tərəfindən təşkil olunub. Çox. Onların arasında səmimi olan insanlar da var. Amma söhbət onunla gedir ki, siyasət bu deyil. Və biz siyasətçilərin artıq görəvi budur ki, cəmiyyətə bunu açıq mesaj kimi bildirək. Özümüzlə o kampaniya arasında məsafə qoyaq. Əksinə biz deməliyik ki, ay xalq, ay millət, siyasət bu deyil. Xaricdə gedən kampaniya da siyasət deyil. Bu olsa-olsa ictimai aktivlikdir. Olsun, o problem deyil. Yəni, ictimai aktivistlər kim nə istəyir, onu eləyə bilər. Ona qalsa Merkelin elə karikatura alanı çəkirlər ki, insan baxmağa utanır. Almaniyanın özündə, rəsmi jurnallarda yəni. Amma bu siyasət deyil. Bunu siyasət budur kimi təqdim olunmağa çalışılır Azərbaycan daxilində. Bütün günü televiziyalar o kampaniyadan danışır. Hətta o şəxslərin adını həyatında belə eşitməyən insanlar, həyatında YouTube-a girməyən insanlar, ATV-də, Xəzərdə və başqa rəsmi və qeyri-dövlət kanallarında onlar haqqında o qədər reportajlar eşidirlər ki, maraqlanırlar, başlayırlar axtarmağa ki, görəsən bu nə baş verir. Görəsən, nə baş verir ki, bunlar haqqında televiziyalar bu qədər danışır. Və bunda da maraqlı olan kəsimlər, hakimiyyət daxilində qruplar var. O qrupların marağı nədir? Siyasətin səviyyəsini aşağı salmaq, bizim tipli insanların siyasi səhnədə yer almasına əngəl yaratmaq, siyasətin səviyyəsini aşağı saldıqca öz lazımlılığını göstərmək birinci şəxsə ki, bax, biz bu kampaniyanı biz qarşısına alırıq, biz bunun üçün işlər görürük, bizə daha çox pul ver, bizə daha çox səlahiyyət ver. Və bu, budur, əslində qayəsi budur və qlobal qayəsi də ondan ibarətdir ki, siyasi səviyyəni aşağı salmaq. Bütün iş buna hesablanıb. Və biz çalışmalıyıq, bir daha təkrarlayıram, siyasi təşkilatlar, partiyalar, siyasətçilər özləri ilə o kampaniya arasında ciddi məsafə qoymalıdırlar. Bu siyasət deyil. Siyasətin dili, üslubu belə olmamalıdır. Və aparılan aksiya da siyasi aksiya deyil. Yəni, siyasətçilər bundan özünü kənara qoymalı, ancaq siyasi müstəvidə, siyasi üslubda, proqram sənədlərinə əsaslanan, tezislərə əsaslanan, qırmızı cizgilərə əsaslanan, ideoloji platformaya əsaslanan bir diskurs yaratmağa çalışmalı. Bu diskurs yaransa, hakimiyyət nümayəndələri həmişə ucuzacaq. Çünki o kapasitədə insanlar yoxdur ki, bu diskursun içində çıxıb cavab versinlər. Amma söhüş ortamı genişləndikcə, hakimiyyət bundan ciddi udacaq. Çünki o kampaniyanın ustaları var aralarında. Bir sözü xaricdən kimsə deyirsə, daxildən elə söz deyirlər ki, gündəm tamam dəyişir. Yəni o çərçivəyə, siyasətin o çərçivəyə salsaq, siyasi partiyalar buradan uzacaq. Ona görə nə qədər ki gec deyil, tamamilə bu proseslərdən siyasi partiyalarda kənarda durmağını elan etməlidir. Mən şəxsən Real adından dəfələrlə bunu bəyan eləmişəm. Natiq bəy, çox sağ olun gəldiyiniz üçün sizə təşəkkür edirik və bir daha təbrik edirik. Çox sağ olun, mən də təşəkkür edirəm dəvət. Bugünlük bu qədər əziz izləyicilər. Studiyada mən İsmail İslamoğlu və qonağım Real Partiyasının məclis üzvü Natiq Cəfərli idi. Sağ olun, salamat qalın.